Salam, inisiativdə xoş gördük. 20 may bu saatı olan xəbər buraxılışını təqdim edirik. Rusiyanın başnaziri Mikhail Mishustin və Azərbaycanın başnaziri Əli Əsədov bugün Moskvada danışıqlar aparacaqlar. Bu barədə Rusiya Nazirlər Kabinetinin mətbuat xidməti bildirib. Məlumata görə danışıqların nəticəsi olaraq iki ölkənin əməkdaşlığının inkişafı haqqında bir sıra sənədlərin imzalanması gözlənilir. Hökumət başçılarının Rusiya-Azərbaycan ticarət-iqtisadi əməkdaşlığının aktual məsələlərini və nəqliyyat, sənaye, energetika və mədəni-humanitar sahələrdə birgə layihələrin reallaşdırılmasının müzakirə edəcəkləri planlaşdırılır, deyə xəbərdə bildirilir. Qeyd edilir ki, görüşdə əsas diqqət koronavirusun yayılmasına qarşı tədbirlərə ayrılacaq. Mikhail Mishustin və Əli Əsədovun danışıqlarının nəticəsinə əsasən Rusiya ilə Azərbaycan arasında əməkdaşlığın inkişafı haqqında birgə sənədlərin imzalanması gözlənilir. Mətbuat xidmətində əlavə ediblər. Qeyd edək ki, Əli Əsədov Rusiya çərşənbə günü rəsmi səfər edib. Bu, onun Mishustin ilə birinci təkbətək görüşü olacaq. Hökumət başçıları əvvəllər telefonla danışıqlar aparıblar və MDB ölkələrinin hökumət başçılarının şura iclaslarında video bağlantı vasitəsilə iştirak ediblər. Ermənistan başnaziri vəzifəsini icra edən Nikol Paşinyan Azərbaycanla sərhədin demarkasiyası ilə bağlı təklifi yersiz hesab edir. Bu barədə Interfax məlumat yayıb. Bildirilir ki, Paşinyanın sözlərinə görə sərhəddəki vəziyyətin çətinləşməsi fonunda demarkasiya haqqında danışıqlar yersiz aparılır. O əlavə edib ki, ölkəsi vəziyyətin həlli üçün diplomatik metodlara köklənib. Xatırladaq ki, Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Tacikistan Xarici İşlər Naziri Siracettin Mühriddinlə danışıqlardan sonra Bakı və İravana sərhəddəki vəziyyətin həllində kömək göstərməyi təklif edib və Azərbaycan-Ermənistan delimitasiya və demarkasiya komissiyasının yaradılması təşəbbüsü ilə çıxış edib. Gürcüstan hakimiyyəti yay turizm mövsümündə qonşu ölkələrlə quru sərhədlərini açmağı planlaşdırır. Bu barədə Gürcüstanın İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnava bildirib. Quru sərhədlərin açılışı qonşu ölkələrdən daha çox turistin aktiv axınına imkan yaradacaq. Biz bunun üzərində işləyirik. Düşünürük ki, yay mövsümündə hava sərhədində olduğu kimi quru sərhədini də çox ciddi nəzarət altında təhlükəsiz şəkildə aça biləcəyik. Natiya Turnava jurnalistlərə çıxışında bildirib. Qeyd edək ki, Gürcüstan, Azərbaycan, Türkiyə, Ermənistan və Rusiya ilə həmsərhəddir. Gürcüstan hakimiyyəti quru sərhədlərini 2020-ci ildə koronavirus pandemiyasına görə bağlayıb. Bu halda bəzi ölkələrin vətəndaşları Gürcüstana təyyarə ilə gedə bilərlər. Gürcüstan hakimiyyətinin nümayəndələri bildiriblər ki, pandemiya şəraitində ölkəyə hava yolu ilə gəlmiş turistlərin sağlamlıq vəziyyətinə nəzarət etmək daha asandır, nəinki quru sərhəddi ilə. Turnava daha əvvəl bildirib ki, quru sərhədlərin açılışı koronavirus pandemiyasının 3-cü dalğası bitdikdən sonra reallaşacaq. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov rəsmi Moskvanın Rusiya Prezidenti Vladimir Putinlə ABŞ rəhbəri Joe Bidenın görüşünə razılıq verib-verməməsi barədə sualı zarafatla cavablandırıb. Bu barədə RİA Novosti xəbər verir. Biz gömrükçü deyilik ki, razılıq verək, deyə nazir zarafatla bildirib. Qeyd edək ki, ABŞ-ın dövlət katibi Antony Blinken isə yaxın həftələrdə Putin və Bidenın görüşü ehtimalını açıqlayıb. Bundan əvvəl Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Putinin Bidenlə nə vaxt və harada görüşməsi ilə bağlı danışarkən qəhvədə fala baxmamağı təklif edib. Xatırladaq ki, ABŞ prezidenti Joe Biden apreldə Rusiya prezidenti Vladimir Putinlə telefon söhbəti zamanı ona 3-cü ölkədə təkbətək görüşməyi təklif edib. Amerika lideri sonra bildirib ki, görüş iyunda ola bilər. Rusiyanın Xarici İşlər Nazirliyinin başçısının sözlərinə görə iki ölkə liderlərinin sammitinin əsas mövzusu strateji sabitlik olmalıdır. Azərbaycan ordusunun vətən müharibəsində şəhid olan hərbi qulluqçusu İbrahimov Təbriz İsmailoğlunun cənazəsi Bakıya gətirilir. Reportun Aran bürosunun məlumatına görə mayın 19-unda doğulduğu Səlyan rayonunun Çadırlı kəndindəki ata ocağına gətirilən şəhidin nəşi bugün səhər saatlarında Bakıya yola salınıb. Vida mərasimində Səlyan rayon icra hakimiyyətinin rəsmiləri, şəhidin doğmaları, hərbçilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhid Təbriz İbrahimov bugün Bakıda 2-ci Fəxri xiyabanda dəfn ediləcək. Qeyd edək ki, Təbriz İbrahimov 1992-ci il oktyabrın 8-də Səlyan rayonunun Çadırlı kəndində anadan olub. O, 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğalı altında olan ərazilərin azad edilməsi uğrunda gedən döyüşlərə qatılıb. Təbriz İbrahimov sonuncu dəfə ötən ilin sentyabrın 28-də ailəsi ilə əlaqə saxlayıb. O, Murovdağın azad olunması uğrunda gedən döyüşlərdə itkin düşüb. İki gün əvvəl onun nəşi tapılıb. Allah rəhmət eləsin.
Beynəlxalq hava nəqliyyatı asasasası koronavirus əleyhinə peyvənd olunan sərnişinlər üçün məhdudiyyətləri yumşaldan və ya tamamilə ləğv edən ölkələrin sayında artımın olmasını alqışlayıb. Bildirilib ki, artıq 20-dən çox ölkədə bu cür addımlar atılıb. Peyvəndləmənin mümkün olmadığı hallarda bunun müvafiq COVID-19 testi vasitəsilə təmin edilməsi tövsiyə edilib. Asasasiya tərəfindən aparılan sosioloji araşdırmaya görə beynəlxalq uçuşlarda sərnişinlərin 81%-i səyahət etmək üçün peyvənd olunmaq istədiklərini ifadə ediblər. Eyni zamanda respondentlərin 74%-i bütün peyvənd olunan insanların məhdudiyyət olmadan səyahət etmələrinin zəruriliyini qeyd ediblər. Respondentlərin 89%-i isə qlobal səviyyədə standartlaşdırılmış COVID-19 testinin və ya peyvənd sertifikatının tətbiq edilməsini dəstəkləyib. Sorğu iştirakçılarının 84%-i sağlamlıqlarını təsdiqləyən tətbiq etmənin smartfonda quraşdırılmasını arzu edir. Bu saata olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşərik.